İran'da qadınlar deyirlər ki, onlar küçələrdə amansız qısnamaya məruz qalırlar. Bu videonu Məşəd şəhərindəki fəallar gizli kamera ilə çəkiblər. Qadınlar deyirlər ki, küçədə söz atanlardan başqa onlara ciddi təhlükə törədənlər də var. Tehran'da yaşayan bir kadın öz rayonundaki durum hakkında danışır. Buralar heç günün günorta vaxtı da təhlükəsiz deyil. Çoxlu narkomanlar var. Hər dəfə polis gəlib baş çəkir gedir, amma bir şey dəyişmir. Məncə qış vaxtı qadınların əksəriyyəti saat 4-dən 5-dən sonra küçəyə çıxmırlar. Buralar təhlükəsiz deyil və heç kim bizim səsimizi eşitmir. Burada təhqir və qadına toxunmaq qadağandır. Amma bu cür halların qurbanları belə cinayətləri sübut etməkdə ciddi maneələrlə üzləşdirlər. Bəzi qadınlar deyirlər ki, onlar nəinki qısnama, hətta zorlanma təhlükəsi ilə də üz-üzədirlər. Əksəriyyətimiz evdən çölə çıxmamağa çalışırıq. Çünki bilmirik evə sağ-salamat qayıdacaq ya yox və ya başımıza nə iş gələcək. Qarətlər, bıçaqla hücumlar olur. Bir dəfə qızımla gəzirdim və bir nəfər Haşemidə bıçaqla hədələyərək bir qadının çantasını uğurladı. Tehranda həm kişilər, həm də qadınlar zorlama cinayətlərindən narahat olduqlarını deyirlər. Bildirdiklərinə görə qaranlıq dalanlar, reklam lövhələrinin arxasında görünməz olan piyada körpüləri də təhlükəlidir. Məgər ki, nigahbani bezərən ruhu pol. Əgər körpünü ölçsək, haradasa 20 metrdir, elə? Əgər körpünün bir başından bir qadın gəlsə, və ya mən, və ya bir əlil keçsə, onda qarşıdan gələn rahatlıqla onun telefonunu və ya pulunu əlindən ala bilər. Yanvar ayında İran hökuməti yeni qanun layihəsi təklif edib. Qanuna görə, qadına fiziki və ya mənəvi xətər toxunduran şəxslər cinayət məsuliyyəti daşıyacaq. Əgər parlament sözü gedən qanun layihəsini qəbul etsə, onda bu, küçədə baş verən qısnamaların sayını azalda bilər. Gözlənilir ki, bunun üçün xüsusi polis dəstələri də yaradılacaq. İranda qadınlar isə yeni dəyişikliklərin gerçəyə çevriləcəyi günü gözləyirlər.